Gəncədə iki maşının toqquşması, bir nəfərin ölümü, iki nəfərin yaralanması ilə nəticələnib. Hadisə şəhərin Şah İsmail Xətəyi prospektində qeydə alınıb. Avtomobillərin toqquşması nəticəsində 3 nəfər ciddi xəsarət alıb. Bunlardan vəziyyəti daha ağır olanı dərhal yaxınlıqdakı Gəncə şəhər Abbas Səhəd adından bir sayılı xəstəxanaya aparılsa da onun öldüyü məlum olub. Həmçinin daha 2 nəfər yaralı halda Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Onlardan avtomobilin sürücüsü Şəmkir rayon sakini 41 yaşlı Sakit Həsənovun vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Yaralanmış digər sürücü 30 yaşlı Gəncə şəhər sakini Ceyhun Aliyevin müalicəsi isə travmatologiya şöbəsində davam etdirilib. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.